Elə bu həftə keçirilən kino forumda da deyəsən su çox idi. Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzinin olduqca vacib təşəbbüsü kinomuzun çekapı sayıla biləcək kino forumundan danışıram. Həmişə kinolarda başqalarını göstərənlər bu dəfə özlərini oynayırdılar. Məlum oldu ki, teatrımız kimi elə kinomuz da daha çox işin əyləncə tərəfini düşünür, başqatmaq tərəfini. Məsələn, kinoya vətəndaş müstəqilliyi, dövlət azadlığının tərkib hissəsi tək yanaşmağa çətinlik çəkilir. Axı, milli kinonun əsas vəzifəsi zövqümüzü asılı olmağa qoymamaqdır. Zövq müstəqilliyimizi qorumaqdır. Əks təqdirdə başqa dövlətlərin kinosu öz mənəviyyatını, həyat tərzini, qaydalarını, adətlərini vətəndaşlarımızın zövqünə, beyinə yer edəcək. Beyin assimilyasiyasına uğrayacaq. Deməli, kino həm də milli təhlükəsizlik məsələsidir. Forumda Mədəniyyət Naziri Adil Kərimlini müşahidə edirdim. Səhniyə böyük aclıqla baxırdı, dörd gözlə. Hamıya qulaq asırdı. Hiss olunur ki, adam mədəniyyətimizlə, onun təmsilçiləri ilə kinomuzun bugünü və sabahı ilə ən yaxından tanış olmaq istəyir. Bir növ məna, məzmun, hədəf inventarlaşması aparır. Rəqəmsal və distant erada undulan, sıradan çıxan sahələr sırasına kino da daxil olmamalıdır. Kino binadan, zaldan, ovuc içinə sığınıb. Bax, belə platforma problemi var. Tamaşaçı zaldan, pərdədən, kino ababasından sürətlə uzaqlaşır, ovucundakına baxmaq istəyir. Ovucu açmaq lazımdır. Lazımdır ki, sabah bu ovuc dəmir yumruğa dönəndə dövlət orada özünün yumşaq gücünü də hiss edə bilsin.